Paytaxt Kievdə və Ukraynanın bir çox şəhərlərində vəziyyət ağır olaraq qalır. Bu günlər də səhər saatlarında Ukraynanın Kharkova, Zaporojye şəhərləri raket hücumuna məruz qalıb. Rusiya silahlı qüvvələri həmin şəhərləri raketlə vurublar və hər iki şəhərdə dağıntılar var. Kharkovda e, e, infrastruktur, yaşayış infrastrukturuna düşüb raketlərdən biri və xəsarət alanlar var. Bununla bağlı Kharkov şəhər meri də açıqlama veribdir. Paytaxt Kiev də də bu nisbi sakitlik olsa da bir neçə dəfə həyəcan siqnalı çalınıb və ümumiyyətlə son hadisələrdən sonra Paytaxt Kievə edilən son hücumlardan sonra Ukraynan hava hücumundan müdafiə sistemi daha diqqətli olmağa başlayıbdır və Kiev istiqamətinə yönələn bütün hava hücumlarını zərərsizləşdirməyi bacarır. Və onu da qeyd edim ki, yenə də Paytaxt Kievdə Açıq tac mövcuddur. Əsas da Belarus istiqamətindən yenidən hücumların başlanması ilə bağlıdır. Onda qeyd edək ki, Ukrayna Müdafiə Nazirliyinin rəsmiləri artıq bununla bağlı açıqlama verirlər ki, bəli, Belarus tərəfindən növbəti təkrar hücumun olması istisna deyil və ola bilər ki, hədəf Təkkiyev deyil, həm də Qərbi Ukraina əraziləri olsun çünki Rusiya ordusu qərb tərəfdən Ukraynaya göndərilən silahların qarşısını almaq üçün müəyyən infrastrukturları məhv etmək niyyəti var və hətta bu günləri Ukraina müdafiə nazirliyi Belarus əskirlərinə, Belarus hərbiçilərinə müraciətlə bir video rolik yayımladı rəsmi olaraq və həmin video rolikdə də qeyd edilir ki Sis Belarusun Rusiya ilə bağlı müharibəsinə katılmayın və əgər katılacaqsınızsa Ukraynanın cavabı çox sərt olacaq. Biz istəmirik ki, iki qardaş ölkə arasında hər hansısa bir silahlı insident baş versin. Emil Hüseynli Azertacın xüsusi miqbiri məxsus olaraq Real TV üçün